Cəlilov İlqar Nizamioğlu, 1976-cı il təvəllüdlü, ehtiyatda olan tibb xidməti zabitiyəm. 2001-2003-cü illərdə Azərbaycan Respublikası Silahlı Qüvvələrində həqiqi hərbi xidmətdə olmuşam. 28 sentyabr 2020-ci il tarixdə Azərbaycan Respublikası Prezidentinin səfərbərlik haqqında sərəncamlı hərbi xidmətə çağırılmışam və 30 sentyabr 2020-ci il tarixdən mən 6-cı korpusun hərbi, müvafiq hərbi hissəsində hərbi xidmətdə olmuşam. 20 oktyabr tarixindən isə mən bir də vasitə aktiv cəbhə bölgəsində xidmət eləmişəm. Qubadlı, Zəngilan və sonda Laçın. Və hal-hazırda da Laçında xidmət edirəm. 2020-ci ilin 10 noyabrında müharibənin bitməsi haqqında müqavilə imzalandı. 2020-ci ilin 12 dekabrında milli məzqərələ hərbi vəziyyət götürüldü və səfərbərliklərin tərxisinə başlanıldı. 21 dekabrda Müdafiə Nazirliyi bəyanat yaydı. Yaxın günlərdə səfərbərliklə gələnlərin tərxisinə başlanacaq və ilk öncə burada evlilər və yaş nəzərə alınacaq. 25 dekabrda Cənab Prezidentin səfərbərliyin tərxisi haqqında sərəncamı imzaladı. Ancaq bütün korpuslarda, yəni 1, 2, 3, 4, 5-ci korpusda 27 yaşdan yuxarı 25-31 dekabrda zabit, gizir, əskər hamısı ehtiyata buraxıldılar. 6-cı korpusda isə yalnız əskərlər buraxıldı. Və biz Müdafiə Nazirinin 05 yanvar 2021 tarixli 022 sayılı əmri ilə sərhəd qoşunlarının sərəncamına keçirmişik. Azərbaycan Respublikası Konstitusiyasının müvafiq maddəsinə və xidmət haqqında qanunun 156-cı maddəsinə görə milliyyətindən, dinindən, əqidəsindən asılı olmayaraq hər bir ölkə vətəndaşı bir dəfə hərbi xidmət keçməlidir. Və mən bir dəfə hərbi xidməti keçmişəm. Anlayıram, səfərbərlik olarsa biz dəfələrlə çağırıla bilərik. Ancaq səfərbərliklə çağırıldıqdan sonra əmrlə başqa bir yenidən ikinci dəfə hərbi xidmətə başlamaq nə dərəcədə qanuna uyğundur? Və bütün 5 korpusda hamı tərxis olunmağına baxmayaraq 6-cı korpusda bizim tərxis olunmamamız, Cənab Prezidentin verdiyi tərxis haqqında sərəncama, ikili yanaşma, hörmətsizlik, sayğısızlık göstərilmə məsuliyyətini kim daşıyır, mən bunu anlaya bilmirəm. Artıq biz əvvəlcə Müdafiə Nazirliyi, indi isə sərhəd qoşunlarında xidmətə başlayırıq və xidmətdən tərxis olunma vaxtımız da məlum deyil. Mən səfərbərliklə müharibə üçün gəlmişəmsə, mən İkinci dəfə xidmətə nə üçün başlamalı? Bu hansı qanuna uyğun gəlir? Bu qədər insan haqlarını, insanın hüquqlarını pozmaq olarmı? Xahiş edirəm bu məsələyə müvafiq baxın və obyektiv həll olunmasında bizə köməklik göstərin.